Brutal SUV parıltısız mat Baki yollarında adi menzere. Çene der yere kalırsan metal mat. Kim sürür bilmirsen tün pencere. Küçeler onu tanıyır, onun izleri unutulmaz. Boz asfalt efsanesi, her gece yollardadır avtobus. Küçeler onu tanıyır, onun izleri unutulmaz. Boz asfalt efsanesi, avtobus, onun adı avtobus. İl yarımından önce biz bir Seat Leon test etmişdi. Konkret desə elə bu rəngdə Seat Leon FR test etmişdi. İdman üslublu bir avtomobil idi. Yəni gücü var idi, dinamikası var idi. Amma Volkswagen Group və İspanlar dedilər ki, Tural, FR-dən daha güclüsünü edə bilərik. Söhbət Seat Leon Cupra-dan gedir. Qarşımızda Seat Leon Cupra var. Cupra ümumiyyətlə iki Seat'ın modelində təqdim olunur. Cupra onun idmançı olduğunun işarəsidir. Məhz bu işarə məhz onun göstəricisidir. Şahmat bayrağı və qırmızı rəng. Yeri gəlmişkən Cupra təkrar edirəm. İki avtomobildə və Seat Ibiza Cupra'da və Seat Leon Cupra. Bunlar təqdim olunurlar. İki avtomobildə Cupra özünü göstərir. Bizim qarşımızda məhz Seat Leon'dur. Ibiza Azərbaycana gəlmir. Çox təəssüf. Yeri gəlmişkən bunda 300 at gücüdür. Onda 290 at gücüdür. 10 at gücləri fərqi var. Hər ikisində turbo mühərrikdir və yalnız turbo mühərrik olur. Volkswagen Group atmosfer mühərriklərindən turbo mühərriklərinə keçir. Keçən dəfə Porsche-də bu məsələni göstərdi. Leon'dan fərqli olaraq Cupra'da nələr dəyişib? Gəlin mən sizə o barədə danışım. İlk olaraq kapota diqqət edirik. Bu xətt 1, 2 və yanda da 3-cü xətt var. Eyni şeyi biz Skoda Kodiaq'da da görə bilərik. Soruşa bilərsiniz, Skoda Kodiaq nədir? Skoda Kodiaq Skoda'nın ilk crossoverlərindən biridir. 7 nəfərli. Azərbaycana gəlməyəcək. Ona görə biz onu gedib xaricdə çəkməli olacaq. Nəysə. 1. Bu xətlər. 2. Deməli, bamperin daha da böyüməsi. Adi Seat Leon'da bamperlər məhz burada bitir. Bunu daha da böyüdüblər. 3. Bu deşiklər. Bu havanın içəri daxil olub mühərriki soyutması və əlavə gücünü göstərmək üçündür. Bu böyüdükcə avtomobil daha agresiv xətt alır. Daha sonra bu xəttin, yan xəttin sona qədər davam eləməsi, Seat Adi Leon'da bu xətt bitir. Deməli, şeydə FR və Cupra'da bu xətt axıra qədər davam edir. Axıcılığı, dinamikanı və aerodinamikanı göstərmək üçündür. Yeri gəlmişkən, avtomobilin yanacaq qənaətində onun aerodinamikası böyük rol oynayır. Yəni, avtomobil nə qədər sərt dizayna malikdirsə, hava ona dəyir, havanı daha çətinliklə yarır. Havanı çətinliklə yaranda təbii ki, daha çox yanacaq sərf edir. Amma burada axıcılıq var. Yəni, külək gəldi, axdı üstündən, keçdi. Gəlir arxaya doğru. Burada nə var? Spoilerin, FR-də spoiler bura qədər idi. Burada isə Cupra-da spoiler daha uzanmış formada olur. Gedirik qabağa. İşıqlar daha Seat Leon'dan fərqli olaraq daha agresivləşdirilir. Bu bamperin hesabına olub. Yəni, ənənəvi S işarəsi qalır, Cupra işarəsi qalır, barmaqlıqlar biraz böyüyüb, bamper böyüyüb, işıqlar, gündüz xətt işıqlar və LED işıqlar, duman işıqlarını da burada gizlədiblər. Bütün onların hamısı var. Arxada isə nə baş verir? Hə, yeri gəlmişkən, ənənəvi güzgülər, sport güzgülər, dardır, balacadır, amma geniş bucaq göstərə bilir. Necə eləyiblər, mən bilmirəm, amma eləyiblər bunu. Arxasında eyni cür Leon'da olduğu kimi xətti LED işıqlardır, LED stoplardır. Bütün komplektasiyalarda LED stoplar var. Arxa kamerası yoxdur. Bax, birinci mənfi cəhətlərdən biri budur ki, bunun arxa kamerası yoxdur. Baqaj elə eyni cür S-i basaraq açılır. Burada artıq Leon yox, Cupra yazılır. Adi Leon'da isə Leon FR burada yazılır. Burada bax, fikir edirsiniz, 290. Bu onun at gücünü göstərir. 290 at gücü, 300 at gücü. Bax, bu arada dəyişir at gücləri. Ibiza'da da 290 at gücündədir. 355, səhv etmirəmsə, Nm fırlanma anına malikdir. Bu isə onun Cupra göstəricisidir. Deməli, arxa yedəyə alma düyməsi, arxa parktronikləri var. Burada heç nə yoxdur. Və
nə dəyişib? Arxa bamper biraz böyüyüb, iki difuzor əlavə olunub. Yeri gəlmişkən Ibiza'da bir dənə difuzor qoyublar ortaya, yekə. Məhz idmançı göstərmək üçün. Burada iki dənə difuzordur. Super bir şeydir. Gəlin mühərrik ilə tanış olaq, sonra salona keçəcəyik, ona görə deyirəm. Birinci, Cupra adının burada yazılması. Porsche'da da eyni cür yazılır. İdmançılar, idmançı və xüsusi avtomobillərdə bunu göstərirlər. Daha sonra gəlirik kapota. Sözün açığı, mənim bəyənmədiyim bir üsulla açılır, amma onun mühərrikidir. TSI mühərrikdir. Bu mühərrik məhz Volkswagen'a aid olan bir mühərrikdir. 2000 kub santimetrlik mühərrikdir. Amma verdiyi at gücü 290 at gücüdür. 300 at gücü də var. Yəni bu mübahisələndirilmir. Ibiza'da isə, Seat Ibiza Cupra'da isə 1.8 turbo mühərrikə 290 at gücü qoyublar. Yəni 327 Nm Ibiza Cupra'dadır, 355 Nm səhv etmirəmsə, yaddaşı məndə aldatmırsa, məhz Leon'dadır. Burada da məhz Leon yox, məhz Cupra yazılıb. Yəni model olaraq Seat Leon Cupra yox, Seat Cupra gedir. Sadəcə ikisində var, Ibiza'da və Leon'da. Təbii ki, buranın nəsə bir üstünü bağlamaq falan, yalnız akumulyatorun üstü bağlanıb, o yüzden qəşəng yumuşaqdır. Burada qəşəng səs izolyasiyası var. Şeydə Leon'da, FR'də daha nazidir, daha bir qədər o qədər də keyfiyyətli deyildi. Xoşuma gəlməmişdi o vaxt o videoda, baxmaq olar. Və ənənəvi olaraq Volkswagen akvariumu. Yəni bu həmişə bütün avtomobillərdə öz əksini tapır. Bu avtomobilin mühərrikidir. Mühərrik haqqında bir də onu deyə bilərəm ki, dostlar, Cupra rejiminə saldıqda, Cupra rejiminə qoyduqda mühərrik durduğu yerdə belə səs edir, super bir səsdir. Təkərlər 18'lik və 19'luqla gəlirlər. Continental'dır. Bu 19'luq təkərlərdir və qırmızı supportlarladır. Məhz supportların üzərində də Cupra yazılıb. Əyləç sistemi, xüsusi adaptiv əyləç sistemi var. Siz indi Azərbaycana gələn komplektasiyada o yoxdur. Daha çox Avropa avtomobillərində var. Öndə gedən avtomobili var. Siz gedirsiniz, sürətiniz var. Sürət limiti qoymuşsunuz avtomobilə. 130 ilə gedirsiniz. Qarşıdakı avtomobil çox aşağı sürətlə gedərsə, avtomobil Cupra onu tanıyır, sürətinizi aşağı salır və sizi tormuzlatdırır. Yəni, təhlükəli anlarda sizi qoruya biləcək bir avtomobildir. Gəlin onun bagaj hissəsinə baxaq. Ənənəvi olaraq Seatlarda həmişə açıldığı kimidir. Bu cür açılır, avtomat deyil. Və burada nə var? Bir, bagaj hissəsi haradasa 450 litrdir. 450 litrdir. Oturacaqlarla bir yerdə açsaq. Burada haradasa 300 neçə litr var. Oturacaqları da açanda 450 litrə yaxındır. Və bu belə açılır. Turbalar buradan olsa salarsan ora. Laminat daşıyan, turba daşıyan, nə bilim, eyniyəm, amma buradan belə sala bilərlər. Daha sonra da burada ehtiyat təkər yenə də 19'luq təkərdir. Bu ləzzət edir amma. Ha, bunu çox qəşən yazırlar. Materialı superdir. Bu aptekadır. Tip çantası. Ha, onu qəşən yazırlar. Materialı superdir. Yəni zövqlə işləyiblər. Tam ehtiyat təkər, damqrat, apteçka və qəza durma nişanı. Bütün bunların hamısı var burada. Diod işıqdır burada. Və salam, burada əlavə elektrik təminatı varmı? Yoxdur. Və elektrik bağlanma yoxdur. Yəni tam bu hissəsini elektrik eləməyiblər. Nədir burada yazılıb? Ha, burada maksimum kilo yarımlıq nəsə asa bilərsən. Məsələn, gəlmirsən, setkalarını buradan asırsan. Yəni, hansı adam buradan setka asacaq bilmirəm. Amma almanlar deyiblər ki, kimsə buradan setka asa bilər. Yəni, kilo yarımlıq setka. Arxa şişə silgəcləri, arxa stoplar diodlu. Bu avtomobilin xarici görünüşünə söz ola bilməz. Təbii ki, bu rəngdə olduğu zaman siz diqqəti cəlb edəcəksiniz. Şəhərdə sizi tanıyacaqlar. Cupra onsuz da hamıda çox
deyildir. Arxa oturacaklarından söhbət düşmüşkən, arxa oturacaklarda nə baş verir? Oturacaklar məhz kupra oturacaklardır. Bura orta tam dəridir. Bu tərəf isə Alcantara'dır. Və oturacakların idmançı olduğunu özünüz görürsünüz. Düzdür, ağ olmağı mənim çox xoşuma gəlmir. Bu əslində qırmızı xətt davam eləsəydi salonda maşının xarici görünüşü kimi daha yaxşı olardı. Lük yoxdur. Yəni gördüyümüz kimi lük yoxdur. Bu dəri də Alcantara dəyir, amma xoşuna gələn bir şeydir. Bu işığın ənənəvi olaraq qabaret işıqların kontrolu kimi edə bilər. Və diod işıqlardır. Qapı açılanda yanması var. Daim yanması var sağ tərəf üçün və hər ikisinin yanması işıqları var. Burada var. Bu diyoddur. Daha sonra başım bax. Yəni məndən bir qədər hündür adam olsa başı biraz dəyə bilər, amma kifayət qədər rahat oturacaqlar var. Keçirik ortaya. Ay da, bu tunel olmuyor da. Bu tunel olmuyor da. Bu boyu da tunel qoymuşsunuz burada. Ha, bu adam da burada rahat yerləşə bilər və üçüncü şəxs. Yəni üç nəfər düzdür belə çox sənə deyim ki, rahat da olmayacaq. Məsələn mən burada oturanda mənim belimi bu arxadakı şey vurur mənim belimi. Yəni iki nəfər daha rahat oturur, nəinki üç nəfər. Arxa hava vurucuları var. Başqa heç nə yoxdur. Onun sürətini müəyyənləşdirmək olur. Və bu nədir? Ha, bu belə açmaq üçündür. Başa düşmədim. Burada stəkan qabıdır. İstədiyimiz formu hesaba bilirik. Ki, kim hara istəyir, nə istəyir qoysun. Ha, belə elədik. Bura stəkanımızı qoyaq. Bura, məsəl üçün, telefonumuzu qoyaq. Gə, bunu belə eləyək. Bu bagaja girişdir. Yəni, xoşun gəlmir. Bura rahat döyür. Gir bagajda bura. Burada... 50 manat məsələn, meyvə lazımdır mənə. Meyvəyi buradan götürdüm, yedim, getdim. Yəni, uzun yola çıxdığın zaman kifayət edəcək bir şeydir. Daha sonra uşaqların uşaq oturacaqsın izofix sistemi var. Qəşəng bir şeydir. Lükun olmaması yaxşı deyildir. Ayağım kifayət qədər boş yerlər var. Yəni 1.80, 1.85 hündürlüyündə olan adamlar da məsələn ayaqları çata biləcək bir boş bir ərazi var. Rahat. Hə, başımız çatır. Keçirik qabağa, görək avtomobilin önündə sürücü və sərnişin üçün nələr nəzərdə tuturub. Yeri gəlmişkən arxada airbag var. Yəni arxada oturan sərnişinlər də qorunurlar. Deməli, dizayn yenə ənənəvi Seat Leon dizaynıdır. Burası artıq yumşaqdır. Bunu sizə deyim. Amma bu da odun kimi bərkdir. Bura qəşəng yumşaqdır. Yəni burada bir problem yoxdur. Gəlin onu işə salaq. Start stop yoxdur. Start stopu yoxdur. Sükan dəri ilə örtülüb. Plastik yalnız onun bu hissəsində və buradadır. Burada da Cupra işarəsi var. 6 pilləli sürətlər qutusu, DSG avtomat, Cupra işarəsi var. 6 pilləli mexanika da var. Mexanika bizə gəlmir. Türkiyədə isə yalnız mexanikası satılır. Sükan qəşəngdir. Sırf üslub, idman üslubundadır. İşıqlar deməli taxometr və odometr tam analoqdır. Rəqəmsal yalnız ortadakı alətlər panelində olan məlumatlandırmalardır. Bunlar baba elə hərəkət eləyir. Buradan bir düz xətt var. Bu isə onun SD kartı, CD playeri və bardaçokudur. Bu belə. Bu da onun hava difuzorları. Oturacaq yenə Alcantara'dır. Burada yağın söndürən balondur. Amma bütün oturacaqlar mexanikadır. Yəni şeyin üzərində deyillər. Avtomatın üzərində deyillər. Lakin burada 101 çıxışı var. AUX çıxışı var. Deməli Android Car və Apple Car. Bütün bunların hamısı bu avtomobildə nəzərdə tutulub. O ki qaldı menyu məsələsinə. Mən bunu yandırım. Hə deyir. Aha. Deməli belə. İki dənə sapşeniya var, məlumat var, qapım və görürsünüz bagaj açıq olduğunu göstərir. 20 kilometrdə benzin qaldığı haqqında məlumat verir sizə sistem. Daha sonra burada avtomobilin start stopu var necə? Məsələn,
dayanırsınız svetoforda, mühərrik öz-özünə sönür, ayağınızı əyləcdə çəkdiniz, qazı bastınız, mühərrik işə düşdü. Yəni bu sistem var. Daha sonra əl əyləcidir və əlimizin altında olan kiçik balaca bar da çoxdur. Kiçik bu sənədləri falanı qoymaq üçündür. 12 voltluq da burada var. Oturacaqlar mexanikadır. Deməli avtomobilin rejimləri bax buradan göstərilir. Komfort, sport, kupra. Bunu idarə etmə zamanı sizə izah edəcəm. Hansı rejim hansı yaxşıdır. Start stopu off olunması var. Qəza durma işıqları var. Deməli sürüşmə əleyhinə ESP sistemi var. Deməli cruise control var. Havanın həm arxaya, həm də önə 3 pilləli sistemi var, hava sistemi var, zalona vurursan, ayaqlara vurursan, üzə, şüşəyə vurma var. Daha sonra burada kontrol etməyin imkanın var. Hətta 22 dərəcə sürücüyə, 17 dərəcə sərnişinə hava vurmaq imkanına da maliksiniz. Telefonunuzu buradan sinkron edirsiniz. Məsələn, bizim telefonu tapıb və onu sinkronlaşdırdıqda artıq telefonumuzun ekranda nə varsa bu ekranda da müşahidə etmək olar. Ekran ənənəvi olaraq Audi, Volkswagen, Porsche-də necə varsa o cürdə işləyir. Sistem eyni sistem üzərindən çalışırlar. Avtomobil haqqında məlumatları da məhz buradan əldə etmək olar. Deməli, adi rejimdə hardasa 9 litr yarım, 10 litr yanacaq sərfiyyatı var. İdman rejimdə 13-14 litr. Cupra rejimdə isə 15 litr, 100 km 15 litr yanacaq sərf edir. Cupra rejimi isə bildiyimiz kimi məhz bunun idman və daha güclü idarə etmənin güclü forması deməkdir. Daha sonra bu avtomobilin bütün texniki məlumatları sizə öncədən sistem tərəfindən məlumat verilir. Texniki baxışdan tutmuş yağ dəyişməyə qədər yağ dəyişməni 15 min kilometrdə əmr edirlər. Bu işıqlar LED-dir, diyoddur. Ən mənfi cəhətlərindən biri məhz lükun olmamasıdır. Lük burada nəzərdə tutulmayıb. 3 əlavə yenə məlumat var burada. Deyir, şeyi söndürmüsən. Aha. Radiosu var. Daha sonra səsli komanda var. Radio, telefon, CD player da var. Daha sonra səsin dəyişdirilməsi var. Eyni cür Leon FR-də nə nəzərdə tutulmuşdusa, burada var. Amma burada daha şey formasında, daha idman üslubundadır. Sürməyi çəkməzdən öncə bir yarım saat 20 dəqiqə sərbəst formada avtomobil idarə etdim Babək prospektindəki əlim ayağımı öyrəşdim maşına. İndi isə tam rahat bir formada sizə bu maşını Seat Leon Cupra-nı təqdim edə bilərik. Və verilişin əvvəlində dediyim kimi iki cür Cupra var. Seat Ibiza Cupra və Seat Leon Cupra. Ibiza Azərbaycana gəlmir, gələn ancaq Leon Cupra-dır. Sırf idman üslublu avtomobildir, hətta tam sakit rejimdə, mühərrikdə, kupra rejimində qoyduqda yanırsan svetoforda maşın burrrr eləyir. Yəni onun idmançı olduğunu göstərmək üçündür. Verilişin əvvəlində dediyim kimi saatdə 100 km 5.5 saniyə yığır. Bu sinfində lider olan məqamlardan biridir. C segmentində və ön aparıcılı avtomobillər siyasında liderlərdən biridir. Yəni Nürburgring trasında ən yaxşı nəticəni məhz Seat Leon Cupra göstərib. 2014-cü ildən bu yana istehsal olunur. Maşının idarə etməsində bunu ilk olaraq bunu qeyd eləmək lazımdır ki, avtomobilin askısı çox sərtdir. Siz yerdə olan bütün nahamarlıqları özünüzdə hiss edə bilərsiniz. Məsələn, bizdə 19-luq təkərdir. Bilirsiniz ki, bu o həm 18-li gəlir.
Seat Leon Cupra, Cupra sadə desək Cupra ya 18'li olur. Tam yuxarı modifikasiyada isə artıq 19'luq təkərlərlə gəlir və bu təkərlərin şin platforması çox nazik olduğuna görə yolda olan nasazlıqları və ya nahamarlıqları hiss edə bilərsiniz. Babə prospektində isə olur. Bura indi Heydər Əliyev prospektində və Heydər Əliyev prospektində motorun səsinə baxayım. Heydər Əliyev prospektində yol düzdür deyə biz daha rahat hərəkət edirik. Bu avtomobil gənclər üçündür. Bu avtomobil dinamikanı sevərlər, sürəti sevərlər üçündür. Gəlin razılaşaq ki, 300 at gücü, 300 at gücü hələm-hələm crossoverlərdə yoxdur. Yəni C segmentinə olan avtomobilləri qoyuram qırağa, crossoverlərdə 300 at gücü olmur və ya Newton metri 300 fırlanmanı 357 Newton metrdir fırlanma anı və bu onun 6 pilləli sürətlər qutusunda həmin o sürətləri daha rahat, daha uyğun, motora əziyyət vermədən çatmasını təmin edir. Mexaniki sürətlər qutusu 6 pilləli və ya DSG sürətlər qutusudur. Eyni zamanda Volkswagen-də olduğu kimidir. Dediyim kimi, bura çox yumuşaqdır. Qabaq hissə biraz bərkdir, oduna bənzəyir. Amma bura çox yumuşaqdır və yolda getdiyin zaman sənə hər hansı bir narahatlığı bildirmir. Düz trastayı və avtomobilin dinamikasına söz ola bilməz. Biraz məni narahat eləyən təbii ki, sükan oturacağın elektronik deyil, manual olmasıdır. Yəni, bir var siz bunu əlinlə belə axart-axart düzəldirsiniz. Ala, bu da deyən bunu fırladım, deyən onu fırladım. Elektronda belədir ki, yaddaş paketi vurdun qapılarda və siz avtomobilə eləşən kimi avtomobil sizi o yaddaş paketi ilə qarşılayır və siz çox rahat sürətlə hərəkət edirsiniz. Saatda 100 km bizə sürət göstərir. Bizim bu dəqiqə sürətimiz saatda 80-dir. Sıx hərəkətdəyik. Aeroport şosesində. Oh! Səsə bax. Mən sizə bir şey deyim, bunu test eləməyə dəyər. Seat Leon FR hansı ki biz test etmişdik təxmini il yarım bundan öncə, bu avtomobil ondan daha deməli bu avtomobil ondan daha dinamikdir, bu avtomobil ondan daha idmançıdır. Saatda 130 gedirik, elə bir keçinə getmirik. Baba, elə bir sürətimiz var bu dəqiqələrdə. Yeri gəlmişkən, mən bu xatırlatmanı mən sizə etməliyəm. Deməli, sport rejim, yəni hansı ki Leon FR-in o rejimidir, zolağı dəyişək və 100 sürətimizə qayıtdıq. Deməli, Seat Leon-da olan sport rejimdən, yəni Cupra bir üst rejim sayılır. Cupra daha idmançıdır, daha ralliyə uyğundur, daha bəlkə də formula yarışlarına uyğun olan bir avtomobildir və yanacaq sərfiyyatı da elə, məsələn, 1-2 motordur. Var 1.8, Seat Ibiza Cupra'da 1.8 var, öncədən dediyim kimi. Və burada da yanacaq sərfiyyatı 9 litrə yarımdır. Turbo mühərrikdir. Bir şey yadda saxlamaq lazımdır. Mühərrik həcmi nə qədər böyük olması deyil, Newton metri, yəni fırlanma anının nə qədər böyük olması önəmlidir avtomobilin idarə etməsində. Getdik. İnandırım sizi, bu dəqiqə bizi şəhərdə kimsə görürsə, o bizə paxıllıq edəcək. Saatda 130-150 ilə gedirsən və birincisi o sürəti hiss eləmirsən, ikincisi avtomobilin sənə bu imkanı yaradır, üçüncüsü onlardan daha sürətlisən, dördüncüsü onlardan daha dinamiksən. Maşın özü balacadır, yəni yığcamdır, kompaktdır, Golf-la eyni sinif deyirik də buna, bu Golf GT sinifinə aiddir, Golf R ilə eyni segmentdədir, Audi S3 ilə eyni segmentdə olan bir avtomobildir, yəni düzdür, qiyməti bir qədər yuxarıdır, yəni bunu etiraf eləmək lazımdır, hətta Avropada belə siz bunu 33.500 avroya əldə edə bilərsiniz. Mexanikası var 25.500 avroya, bir qədər ucuz komplektasiyada. Söhbət full komplektasiyadan gedir. Amma məsələn elə komplektasiyada elə şeylər var ki, o bizim Azərbaycan üçün keçərli deyil, Azərbaycanda istifadə olunmur. Söhbət yorğunluğun qeyd alınmasıdır. Yəni məsələn yorğunluq nədir? Bu həm Ibiza-da da var, həmçinin Leon-da da var. Siz gedirsiniz, avtomobilin getmə trayektoriyası, əyləcilərə basılma və qaza basılma
anını avtomobil hissederek hususi sensörlerle başa düşür ki sen yorulmuşsan ve sana məlumat verir ki kardeş belki durup bir daha kofi içersen. Böyle bir kofi şekilde çıkır oradan. Yani yorgunluğu bildirir. Zolaq tanıması var. Karşıdaki nəqliyyat vasitəsinin deməli tanınması və siz ona daha çox sürətlə gedərsinizsə sizin sürətinizi aşağı salar avtomatik surətdə və toqquşmanın qarşısına alar. Döngəyə getdiyin zaman avtomobilin döngədə stabil qalması eyni şeyi biz Porsche Panamera'da görmüşdük. Eyni qrupdur, Volkswagen qrupdur bu və ya digər texnologiyaları bir-birlərində istifadə edirlər. Yəni bu avtomobil həm sürətli, həm dinamikdir, həm də ki təhlükəsizdir. Təbii ki Euro NCAP'dan 5 ulduzu var sürücü və sərnişin üçün, 4 ulduz piyada üçündür. Deməli uşaqlar üçün 4.5-dır, yəni 5 ulduza çatır qoruma səviyyəsi Euro NCAP'dan, amma onlar hamısı təbii ki saatda 40 km sürətlə test edildiyinə görə saatda 110-120 qiymətlər dəyişə bilər. Amma avtomobilin bu 120-130 sürətinin yığdığını Almanlar və İspanlar bildiklerine göre müəyyən sensorlarla, əlavə gücləndiricilərlə, əlavə əyləc sistemi ilə stabilləşdirilməklə, amortizasiyanın stabilləşdirilməsi ilə sizin təhlükəsizliyini qoruya bilirlər. Bir dənə də yığa. Bu arada bir şey qeyd edim ki, Türkiyəyə Seat Cupra'nı yalnız və yalnız mexaniki sürətlər qutusunda götürürlər. Bazarın özünün belə deyək də tələbatı budur. Bizdə avtomatdır, 6 pilləli və yəni deməli Cupra nişanları hər bir yerdə gözə çarpır. Göstərir ki, siz idmançısınız. Şahmatlı bayraqlar var, finişi göstərir idman yarışlarında. Bax həmin şeydir. Deməli avtomobilin bütün sistemini buradan idarə edə bilirik. Bu dəqiqə bizə 100 kilometrə 15 litr yanacaq sərf etdiyimizi deyir. Çünki biz idman üslubunda idarə edirik. Birincisi, yanacağın sərfiyyatı həmçinin nəqliyyat vasitəsinin təkərlərindən də asılıdır. Yəni, təkərlər nə qədər nazik, platforması nə qədər nazik, nə qədər iri olarsa, yanacaq sərfiyyatı da o qədər yüksək olur. Yəni, bunu bilmək lazımdır. Daha sonra nastroyka bölməsinə daxil olsaq, təkərlərə daxil oluruq və təkər balansını görmək olur ki, təkərlərin təzyiqi nə qədərdir. Yəni, bundan xəbərimiz olur. Parkovka və manevr etmədə bir arxa parklanmanı və ön parklanmalı qarşımıza olan nəqliyyat vasitəsini məlumat verməyi də buradan edə bilərik. İşıqların təmizlənməsidir, işıqların ayarlanmasıdır, ESG sistemidir, ABS-dir, digər bütün hamısız nə sistemləri varsa bu avtomobildə mövcuddur və bu avtomobil bizə kifayət qədər güclü idarə etmə bəxş edir. Lakin mənfi xüsusiyyətini demək lazımdır ki, bu onun ən əsas məsələsi çox sərt avtomobil olmasıdır. Təbii ki, əgər avtomobil idmançıdırsa, onda sərtlik olmalıdır. Nəzərə alaq ki, bu premium klas avtomobil deyil. Premium klas olmayan avtomobildən yumuşaqlıq da tələb etmək düzgün deyil. Salon Alcantara deyil, belə çox yumuşaq və gözəl dəri ilə örtülüb. Parça dəridir, yəni tam dəri parça, dəri deyil. Dərilərdən hissələr, bax bunun kiçik kənarlarında var. Bu oturacaqlarda salonu biz sizə göstərəndə görmək olar. Daha sonra siz avtomobili idman, normal, Cupra rejimindən sonra individual da ayarlaya bilərsiniz ki, mən istəyirəm ki, belə olsun. Bax, bu da sizə uyğun bir imkanlar yaradır avtomobildə. Deməli, biz normal rejimdə gedirik. Artıq bizim yanacaq sərfiyyatımız Cupra'da 15 litr olsa da, burada 13 litr yarıma düşdü. Yəni, xatırladaq ki, bu dəyişkən bir yanacaq sərfiyyatıdır. Daha aşağı yanacaq sərfiyyatı ola bilər. Nəzərə alaq, bu turbo mühərrikdir. Turbo mühərriklərdə qənaət də olur. Yəni, burada qənaətdən danışmaq təbii ki, yersizdir. Orada qənaət var. Lakin bizim avtomobili yəni bundan öncə daha yuxarı dövrlərdə idarə etdiyimizə görə yanacaq sərfiyyatı artmışdır. İndi normal rejimdə gedirik. Normal rejimdə bilirsiniz ki, Cupra'da dediyim kimi adaptiv askılar var və normal rejimə keçəndə bu askılar daha yumşaq olur. Yəni sportdan fərqli olaraq indi daha yumşaqdır. Amma yenə də siz yolda olan o narahatlığı, bir qədər olan o
şeyi, nahamarlığı hisseleyebilirsiniz. Yani yine de burada hisselemeye mümkündü. Ama sport rejimine avtomobilimizi götürsek, artık bizim avtomobilimizin ne cür idare edeceğimizle bağlı hislerimiz yaranır. Yani normal rejimde biz çok sakit gedirik. Çok sakit gedirik. Bu dəqiqə bizim hərəkət sürətimiz saatte 90'dır. Biz onu sistemi sport rejiminə qoydum. Artıq sport rejimindədir, heç Cupra rejimində deyil. Artıq biz yavaş-yavaş sürəti artırmaq istəyirik. At özü belə deyir sənə ki, sürətimi artır. Və sport rejiminə keçdiyimiz təqdirdə bizim yanacaq sərfiyyatımız artıq artmağa başlayır. Asta-asta artmağa başlayır və artıq 14 litr və 15 litr civarında dəyişməyə başlayır. 15 litr isə Cupra rejiminə qoyduğumuzda baş verir. Bu normaldır, çünki artıq yuxarı dövrülüydü. Məsələn, bu dəqiqə üçün məndə 3'ün üzerindedir. Yani tahometrin əqrəbləri 3'ün üzerindedir. Dönme ışığınız olanımızı şey rahat formada. Güzgü çok hoşuma geldi. Çok genişdi. Hem de sağ güzgü mesela operator indi tutsa belə ben buradan sağ tarafı rahat kontrol ile bilirəm. Hatta kör bucağına kadar. Bu sport rejiminde olan səsdir. Burada hem de hərəkət sürətini, yəni bu tiptronik olduğuna görə sükan arxasındakı o yarpaqlar belə sürət qutusunun dəyişməsi üçün sport rejimində imkan yaradır. Yenə də bu avtomobilin idmançı olduğunu göstərir. Gəlin mən bunu individual rejimdə isə biz artıq istədiyimiz kimi, yəni profilimizi dəyişə bilirik. Cupra rejiminə fərqi hiss eləmək üçün, yəni Cupra rejimindeyik. Motorun səsi biraz da daha gür çıxacaq. Dövrülük daha çox artacaq. Yanacaq sərfiyyəti daha çox artacaq. Yəni bu avtomobilin əsas xüsusiyyətlərindən biridir. Qırx kilometr yanacağımız qalıb. Amma sözün açığı bu avtomobildə yəni hələ bu sistemlərlə 35 minə gəlib çıxan bir avtomobildir. Gör, lüks olsaydı, yəni oturacaqlar dəridən, daha biraz başqa cür plastikin başqa cür işləməsi olsaydı, qiymət çox baha ola bilərdi. Bəlkə də belə daha yaxşı. Döngəni əla tutur. Məsələ ondan ibarətdir. Döngəni super tutur. Sənə imkan yaratmır ki şeydən çıxasan, trayektoriyadan çıxasan, bütün o avtomatika sistem, bütün avtomat sistem sənin zolaqda sabit qalmağını imkan yaradır. Zolaq tanıması var. Avropa üçün bax belə bir rejimi var. Həmçinin deməli yorğunluğu dediyim müəyyən şeylər var ki Azərbaycan üçün keçmir. Məsələn xəritə naviqasiyadır. Türkiyədə işləyir. Bu arada Türkiyədə sinifində ən yaxşı satılanlardan biridir. Mən bunu normal rejimə keçirdirəm komforta. Hoppa, askı dəyişdi. Avtomatik hiss edirsən ha onu. Stay ses. Ses bundan da yaxşı ola bilərdi. Bir belə pis deyil. Amma komfort rejimində çox yumuşaq gedir. Çox yumuşaq yox, yəni sport rejiminə baxanda daha yumuşaq gedir. Komfort rejiminə baxanda. Bluetooth var, hands-free var, səsli komanda var. Deməli, Android Car var, sonra Apple Car var. Yəni
avtomobilinizi mobil telefonla sinkronlaştırabilirsiniz. Rahat bir formada, yani bu funksiyonallık da var. Yani bu avtomobil sürme için yaranıb. Yani A nöqtəsindən B nöqtəsinə getmək üçün yox, A nöqtəsindən B nöqtəsinə daha sürətli, daha dinamik getmək üçündür. Dediyim mənfi xüsusiyyətləri nəzərə almasaq, çox yaxşı da avtomobildir. FR-dən daha dinamikdir. FR-in videosunun indi linkini aşağıda görəcəksiniz və istəsəniz o videoya baxa bilərsiniz. O da elə qırmızı rəngdə idi, Leon FR. Bu FR-dən daha dinamikdir. Bu qədər dostlar, videonu bəyəndiyinizsə like edirsiniz, sosial şəbəkələrdə paylaşırsınız. Azərbaycanda ilk dəfə Seat Leon Cupra-nı məhz avtobazda test etdik. Növbəti həftələrdə isə sizə yenə də yaxşı avtomobillər təqdim edəcək ki, seçiminizdə yanılmayasınız. Görüşərik, qismət olsa.